Kaskadyorlar filmlərdə, seriallarda, reklam şərhlərində aktyorların bacarmadığı və ya onlar üçün təhlükəli olan hərəkətləri icra edən cəsarətli peşə sahibləridir. Təhlükəli olmasına baxmayaraq, Azərbaycanda da bu işlə məşğul olanlar az deyil. Elə müsahibim Saim Fərhad kimi. Kaskadyorluq bu dəqiqə Azərbaycanda Əli Məmmədovun adı ilə tanınır. Köhnə kaskadyorlarımızdandır. Həqiqətən də çox peşəkar bacarığa malik insandır. Azərbaycanda sadəcə kaskadyorluğu action janrının ki, çox inkişaf eləmədiyinə görə kaskadyorluğu da bir o qədər inkişaf eləmir. Məqsədimiz sırf kaskadyorluğu deyil. Əsas məqsədimiz qərb şərq müxtəlif döyüş növlərinin təbliğatıdır və döyüşlər sadə də ola bilər, silahla da ola bilər. Özünə bu çətin və təhlükəli peşəni seçən Saim Fərhad 15 ildən çoxdur ki, şərq döyüş sənəti ilə məşğul olur. 1985-ci ildə Bakıda rəssam ailəsində doğulan qəhrəmanımız hələ uşaqlıqdan incəsənətə meyilli olub. Uşaqlıqdan Bruce Lee-nin filmlərinə baxdığını deyən Saim Fərhad onun döyüş texnikasını və insan olaraq həyat fəlsəfəsini də çox bəyənib. Məhz bu istək onu döyüş sənətlərini mükəmməl mənimsəməyə sövq edib. Biz üçün hal-hazırda örnəkdir. Çünki həm yaşına görə fəlsəfəsi güclü olub, həm döyüşçü kimi, həm aktyor kimi çox güclü olub. Onun bir cəhətdə mənə xoşuma gəlir ki, çox. Misal üçün elə bacarıqlı insanlar var ki, onların başqa birinə ehtiyacı var ki, onu tanıtsın, üzə çıxarsın. Amma bu üstündə bunları özü-özünü tanıdıb, özü-özünü tərifləyib, özü-özünü üzə çıxardı. Düzdür, mən özümü tərifləmirəm, amma bilirəm ki, qırağdan da köməkliyi gözləmirəm. İstedadlı döyüşçü aktyorun sözlərinə görə, onun rəhbərlik etdiyi qrupun filmlərdə müxtəlif döyüş səhnələrini, türkların çəkilməsində istifadə etdikləri kino dili ilə desə ssenarini də onlar özləri müəyyənləşdirir. Təbii ki, filmin rejissoru ilə məsləhətləşmələrdən sonra. Saim Fərhadın çəkiliş meydanında qızıl qanunu var. Bu da ondan ibarətdir ki... Bizim də komanda Saint Stunt Fighters, yəni ingilis dilindədir adı. O Saint Kaskadyor döyüşçülər deyə bilərik. Saint tərcümədə müqəddəs deməkdir. Amma bu, siz bəlkə də sizin düşündüyünüz müqəddəslikdən gedmir söhbət. Əsas bizim komandanın məqsədi odur ki, misal üçün, əsasən də baş rolları əgər biz oynayırıqsa, həmin o rollarda istər-istəməz ki, tamaşaçı simpatiyası, tamaşaçının diqqəti ki, bizdə olur deyənə, üzr istəyirəm sözümə görə, misal üçün, erotik səhnələrdə çəkilməməkdir, içkinin təbliğatı olmamalıdır, narkotik vasitələrdir. Hər bir xoşa gəlməz ailəmizdə və cəmiyyətimizdə biz qarşılana bilən hər bir şeylə çalışırıq ki, uzaqlıq onun təbliğatı ilə məşğul olmayaq. Kaskadyorların həyatı maraqlı olduğu qədər təhlükəlidir. Söhbətimizin bu yerində elə bir məqama toxunuruq ki, qəhrəmanımız ən böyük çətinliklərindən danışır. Xaricdə bu sənətlə məşğul olan peşə sahibləri küllü miqdarda qonorar alırlar. Bəzən kaskadyorlara verilən qonorarlar filmdə çəkilən aktyorların qonorarından belə çox olur. Bəs bizdə vəziyyət necədir? Biz ki, canımızla risk eləyirik deyənə, istər-istəməzdim, ən sadə döyüşdə də ola bilər ki, biz zədə alaq. Bu zədələr ki var, bu təhlükə ki var, istər-istəməz insan istəyir ki, buna qiymət verilsin. Müəyyən minuslar var ki, istədiyin məbləği ala bilmirsən filmlə və yaxud pulun verilməyi çox gecikdirilir, sağ olsun. Hələ də bu janrı o qədər maraq yoxdur, diqqət yoxdur. Cəkcan mənə elə gəlir ki, Azərbaycanda olsaydı o cəkcan ola bilməzdi. O, bu sahədə bizdən artıq olmazdı. Mənə elə bizi kim olardı, ya da ki, gedib haradasa bir bazarda alverlə məşğul olardı uzaqbaşı dolanmaq üçün. Saim Fərhad Azərbaycanda kaskadyor döyüşçü kimi fəaliyyətinin çətinliklərindən, problemlərindən söz açsa da, vətəni tərk etmək, başqa bir ölkəyə getmək haqqında belə düşünmür. Çəkilməyə gedib gələrəm, amma həmişəlik hansısa ölkədə qala bilmərəm. Bəlkə məni qrupumla bərabər dəvət etsələr, onda fikirləşməyə dəyər. Saim Fərhad belə deyir. Ülviyyə Sənqızı Vüsal Babayev, Sənət Xəbər.